Bundan drift de edebilirsiniz. Herkese salam, demək qardaşlar, bugün Velosport mağazasındayıq. Bugün çalışacağım ki, çox verilən suallar, Velosport seçimi ilə bağlı suallar və nələr almaq lazımdır, nələrdən istifadə eləmək lazımdır onunla bağlı suallara öz əhatəmizdə bir cavab verək. Velosport yerləşir Nərman Nərmanovda, Əliyar Əliyev küçəsində. Gəlib tanış ola bilərsiniz Velosportlərlə. Burada hər qiymətə demək olar ki, Velosport var, crosslar var, giantlar var. Start Mercury var, hər büdcəyə uyğun. Əziz izləyicilər, deməli burada uşaq velosipedləri başlayır 85 manatdan. Qiymətlər bizi yuxarı gedir 3400-ə qədər artır. Velosipedi seçərkən təyinatın birinci seçmək lazımdır ki, harada sürəcəksiniz, necə hansı yollarda, necə istifadə edəcəksiniz, hansı aralıqlarla. Məsələn, Azərbaycanda belə bir prinsip rast gəlirəm ki, mən hamı sırf Razmerə görə velosiped seçir. Ümumiyyətlə, təyinat barədə fikirləşmirlər. 29 alım, 29 alım. 29 ilə 28-də fərq ədədi. Baxın, bunlar 29 Razmer velosipedlərdir. Bunların sadəcə olaraq takrişkası qalındır, amortizator maşa biraz enlidir. Yəni, dağ üçün nəzərdə tutulub ona görə. Burada hər hansı bir daha böyük ölçüdən, daha böyük razmerdən söhbət getmir. 29 ilə 28-də onsuz da disk ölçüsü eynidir. Məsələn, baxın, 28 razmerin təkəridir. Görürsünüz, bu biraz daha nazikdir, şüxurları daha balacadır, amma bunlar daha qalındır. Hansı ki, bunlarla amortizator bağlı baxsaq, görərik ki, məsafə azdır, biraz daha alçaqlı. MTB-lərdə bu məsafə daha hündürdür, bura daha enlidir. O nəyə imkan verir? Dağlıq yollarda, daşlıq yollarda sizə daha yüksək komfort verir. Yenə də təyinatına görə siz velosipedi şəhərdə sürəcəksiniz, az hallarda kələkötür yollara girəcəksiniz. Yəni kələkötür yollar üçün nəzərdə tutulmayıb demirəm, amma az hallarda girəcəksiniz, istifadə edəcəksiniz. Onda sizə hibrid lazımdır. Yaxıda 28 ölçüdə velosipedlər, baxın bu tip velosipedlərdir. Bunlar daha çox rahatlıq və gəzinti üçün nəzərdə tutulur. Onların dizaynından da onu rahatlıqla başa düşürsünüz. Var hibrid modelləri, hibrid modelləri burada. Məsələn, Cross Evo 2 modeli var. Həm yolsuzluqda istifadə eləmək olar, həm şəhərdə. Adı üstündə də hibrid hər yola yararlıdır. Qarışıq yollar üçündür. Və MTB-yə baxanda çəkisi daha yüngüldür. MTB-yə baxanda daha sürətlidir. Ona görə şəhərdə sürüşlükdə 28 ölçü sizin üçün daha yaxşı olacaq. Bu velosipedlərin qiymətini də deyim, demək üstlərində qeyd olunur bunlar. 999 manatdır, bu Evado 2 modelidir. Burada var, məsələn, Cross Trans modelləridir, 1020 manatdır. Demək, Cross Trans 1-dir, Cross Trans 2-dir, Cross Trans 3-dir. Bunlar da model qalxdıqca artıq orada hissələr də daha bahalı hissələrlə əvəz olunur. Yenə Cross-un MTB-ləridir, hansı ki level 2-dir, level 1-dir. 1350 manat, 1450 manat qiymətlər bu formada dəyişir. Yuxarıda treklər var, Trek Marlin 6, Trek Marlin 5. Yenə də onlar da MTB-lərdir, var burada Cross. Demək, keçək digər xüsusiyyətlərə. Məsələn, baxın, 3 sürət qabaqdan söhbət gedir. Var, məsələn, burada 2 sürət, 1 sürət və o fərqlər sizə nəyə kömək edir, nə üçündür, onlardan danışaq. Baxın, görürsünüz, burada məsələn, velosiped hibrid modelidir, 3 sürətdir qabaqda. Arxada 8 sürətdən ibarətdir. Bu, hər ölçüdə olan çarxlar sizə yolda həm dırmaşmaya imkan verir. Məsələn, balaca, kiçik çarxlar
dırmaşmaqda sizə rahatlıq verir, hansı ki böyük çarxlarda sizə sürət verir. Siz bunu asfaltda da sürə bilərsiniz, bunun taboyda, pendiddə, enişdə, yoxuşda da sürə bilərsiniz. Bu üç sürət olmağı qabağın sizə o üstünlüyü verir. Amma bəzi modellər var ki, məsələn, söhbət entrebelərdən gelir, onlarda qabaq tək. Deməli, qardaşlar, görürsünüz, trek modelidir, qabaqda tək sürətdir və balacadır çarxın ölçüsü. Bunun arka kasetine bakın, görürsünüz. Başka modellerden necə də böyüdür. Məsələn, başka model göstereyim size. Ölçüyə bakın, bundaki ölçüyə bakın. O velosiped dağ təyinatlıdır. Daha çox dırmaşmağa yönümlü nəzərdə tutulub. Ona görə onun arka çarxı elə böyük, qabaq çarxı isə elə balacadır. O da size üstünlüyü verir ki, arka çarxın böyük olmağı yenə də daha yüngül geçsin, pedal daha yüngül fırlansın və siz yoxuşlarda əziyyət çəkməyəsiniz. Həmçinin də qabağın balaca olmağı elə. Deməli, burada belə bir şəhər velosipedi var. Giant modelidir. Dünyanın ən tanınmış brendlərindən biridir. Burada, məsələn, siz velosipedi daha çox asfalt yollarda, xüsusilə asfalt yollarda sürəcəksiniz, şəhərdə sürəcəksiniz, istifadə edəcəksiniz. Belə bir model sizə nisbətən yenə də sizə daha çox sürət qazandırır. Nəyə görə? Çünki bunlarda qabaq maşada da amortizator yoxdur. Amortizatorun olmamağı sizə həm sürətdə qazandırır, həm də ki velosipedin çəkisi daha yüngül olur. Görürsünüz, təkərlər 38-lik şiporsuz təkərlərdir. Protektoru yoxdur təkərlərin, o da həmçinin sizə sürətdə qazandırır və velosipedin rolu da yenə düz roldur, hansı ki şosi etkində deyil. O da sizə yenə də dediğim kimi şəhərdə sürəcəksə rahatlıq verir. Daha komfortlu sürüş verir sizə. Bunlarda da bəyəqiz aylədiyim kimi o çarx məsələsi var. Qabaq 3 çarxdır, həm sizə yoxuşlardan imkan verir ki aşağı dişlərə atıb siz rahat podium qalxasız, yoxuş qalxasız, həm də ki sürətli gedəndə siz onun böyük çarxlarından istifadə edib, yuxarı sürətlərdən istifadə edib, yüksək sürətlə sürə bilərsiniz. Var burada Giant modeli, yenə də Giant STR-dir. Şosse modelidir, Claris sistemdir üstündə. Bu video daha çox velosipedlərlə təzə tanış olan insanlara hitab edir deyə ona görə sistemlərdən çox da danışmıram, sadəcə olaraq təyinatuzla danışıram. Şosse modelidir, sürətli velosipeddir, amma təbii ki, sırf asfalt yollar üçün nəzərdə tutulub. Çəkisi də bunların təqribən 10 kilodan aşağı olur. Yəni, baxır materialına. Bu, alüminium materialdır, daha bahalı şosse modellərində karbon material olur. Karbon material həm sizə imkan verir ki, titrəyiş olsun, çünki onlarda heç bir amortizasiya yoxdur, təkərlər çox nazikdir, velosiped daha sport stildədir, sərt stildədir. Karbonu titrəşimi də öldürür, sizin sürətinizdən də azaltır. Deməli, ən çox axtarılan velosipedlər nədir? Yeni velosiped almaq istəyənlər onu görür səhifələrdə, internet səhifələrində filan. Siz qatlanan velosiped axtarırsınız ki, rahat daşıyasınız. 29 ölçüdə qatlanan velosiped olmur. Yəni, olur ya, orijinal söhbəti yoxdur. Orijinal velosiped 29 ölçüdə qatlanan olmur. Çünki 29 böyük ölçüdür, MTB-dir. Ümumiyyətlə, onun üçün nəzərdə tutulmuyub. Görürsünüz, məsələn, Çin velosipedlərin, Kitay velosipedlərin ortadan qatlanırlar, təkrarlı olurlar, 29 ölçüdürlər. Bu barədə mən danışmışam ki, önə videolarda. Onlar adətən o orta yerdən həm pas atırlar, çünki çoxu dəmir ramadır. Alüminium olsa belə, onsuz da o velosiped qatlananda qabarit ölçüləri yenə də çox böyüdür. Siz onu rahatlıqla hər maşına qoya bilmirsiniz. Məsələn, yaxşı bir 4x4-ümüz varsa, onda o başqa məsələ. Amma sedan maşınına onu qatlayıb qoymaq özü də böyük bir müşküldür, yerləşmir. Gəzinti üçün qatlanan velosipedlər bu tipdə var. Yenə də Giant modelidir, Giant Momentum. Bu velosipedin həm sükanı qatlanır, həm ortadan qatlanır, həm də ki pedallar qatlanır. Velosiped sırf şəhərdə gəzinti üçün nəzərdə tutulub, balaca olmağına baxmayaraq 140 kiloda çəkil götürür. Hansı ki, böyük insanlar üçün nəzərdə tutulub, yəni baxanda
bəzilərinin təsəvvüründə yaranır ki, bu uşaq velosipedidir, elə deyil. 20'li təkər ölçüləridir velosipeddə. Bunun məsələn burada göstərimizdə 80. Burada belə bir qutu var. Onu çəkirsiniz sağa. Bunu açırsınız. Və sükan qatdalanır bu formada. Pedallardır. Qatlanan pedallardır bunu. Sıxırsınız. Qatlayırsınız. Biraz aralısı. Burada bir tutuldu. Bu da açıldı. Velosipedi çıxarım bir tane bundan. Biraz aralısı. Böyle tamam. Atlandı belə, yine de böyle bir tane. Çünkü o pazarı salmamışız. İşte bu tipte. Bu demək olar ki, bu maşının bagajına yük yerinə rahatlıqla yerləşir. Çəkisi də çox ağır deyil. Baxın, adam bunu bilənlər qaldıra bilir. 29 biraz çətindir, həm daşıma cəhətdən. Həm də ki, burada da osipedi bir dənə təzdən açsa. Rahatlıqla yenidən quraşdırmaq olur. Çox quraşdırdınız. Yola hazırdır. Həm də bu velosipedin qabaqda öz çantası var. Bu hissədə. Siz velosipedi qatlayandan sonra onu bunun içindəki çantaya qoyub rahatlıqla daşıya bilərsiniz. Demək bu tipli velosipeddə özüm ona görə oturduğum üçün üstünə təqribi görəsiniz. Hər ölçüyə uyğun, rahat tənzimləmə olur. Hal-hazırda mən çox rahat oturmuşam və gəzinti üçün çox rahatdır. Həm oturacağı, həm velosipeddə hal-hazır ki durur. Bu velosipedin qiyməti 1120 manatdır. Gənc modeli, Tayvan modeli olduğuna görə. Ona oxşar, onun əmsi olur. Belə bir Mercury var. Eyni qaydada ortadan qatlanır, sükandan qatlanır, ölçüləri eynidir. Bunu da oturacağım, aldım, göstərim sizə. Çox qaldırdım. Sadəcə olaraq göstərmək istəyirəm ki, hər cibə uyğun, hər qiymətə burada velosipedlər var. Hətta oturacağı çox qaldırdım, bu dəqiqə ayağım çətin yerə dəyir. Biraz uzaqdan velosipedi də götür. Götür. Biraz da qaldırsam ümumiyyətlə oturaya bilməyəcəm çünki dediyim kimi hər boyu rahat. Bunlar da ardınca 120 kilo çəkini rahat götürür. Bu da həmin modelin 24'lü təkərlərlə olan versiyasıdır. Daha hündürdür. Həm ruhu daha çox qalxır orada, həm oturacağı. Hal-hazırda o qədər qalxır ki, mənim boyuma da uyğun deyil. Hansı ki, 1.80'dən yuxarı insanlar da belə bir velosipedi rahatlıqla idarə edə bilər. Və belə bir versiya da var. Sadəcə olaraq mən sizə velosiped tiplərini göstərirəm bu videoda. Növbəti videolarda inşallah ayrı-ayrı modellərin xüsusiyyətlərini tam şəkildə çəkib təqdim edəcəm. Demək bu nədir? Elektrobike-dir. 16 təkər ölçüsü iləndir. Çin istehsalıdır. Yəni Mercedes-Benz yazmağına baxmayın. Bu modelin qiyməti 950 manatdır. Hansı ki, bayaq göstərdiyim cahətdən bir qədər daha ucuzdur. Burada görürsünüz 250 volt, 30 kilometr üstünə yazılıdır. Arka təkər təkər şeylərdən yana qazlayaq. Platformumuzdur. Qabaqda da disk formumuzdur. Bunu da böyük adamlar rahatlıqla sürə bilər. Pazağın altında da amortizator var. Onsuz da sürəti özü yığır bu velosiped. Yəni deyim ki, çox amortizasiya olduğuna görə pedallayanda siz sürətdən itirirsiniz. Sizdən gedən bir güc yox. Ona görə çox rahat, komfortdur. Belə.
bundan drift edə bilərsiniz. Siz belə bir modeldə həm pedalla təkan verə bilərsiniz, pedalla adi qaydada da sürə bilərsiniz. Həm də siz bunun elektromühərrikindən istifadə edə bilərsiniz əlavə cüz olaraq. Yəni şərtə şərt deyil ki, məsələn deyirəm velosipedin giriş məsafəsi 20 km-dir. 20 km-də siz yolda qalacaqsınız. Adi velosiped kimi siz hətta elektrik mühərrikinə sürəndə də ona pedalla kömək edə bilərsiniz padyonlarda, yoxuşlarda. O sizə bir müsbət olacaq, həm kilometraj çox olacaq, həm də ki sizin özünüzə çox güc düşməyəcək, gəzinti üçün idealdır. Flex-in qiymətini dediyibiz. Yox. O, bayaq göstərdiyim flex-in qiyməti, 20-li flex-in qiyməti 499 manatdır. Deməli, mindən yuxarı məbləqlərdə sizə crosslar göstərdik, joint göstərdik. Sadəcə olaraq gözünüzü qorxutmaq istəmirəm, onu demək istəyirəm ki, hər qiymətə velosportda velosipedlər var. Məsələn, bu model, belə bir model xanım üçün 550 manatdır. Hilatdır, Çin brendidir. Velosipedin üstündə filtrlənən amortizatordur. Filtrlənən amortizator sizə üstünlüyü verir ki, trasta gedəndə amortizatoru çirkdirirsiniz, sürətdə qazanırsınız. Çünki amortizator hər dəfə İçəri girib çıxanda orada amortizasiya yarınlandı, o sizin sürətinizdən öldürdü. İndi bu velosipedi məsələn crossla filan müqayisə eləmək olmaz təbii ki. Amma öz qiymətinə görə normal velosipedidir. Yəni hər büdcəyə uyğun gəlib yenə də dediyim qaydada velosiped ala bilərsiniz. Bundan da ucuz variantlar var. Təbii ki qiymət düşdükcə keyfiyyət də dəyişir, həmçinin qiymət artdıqca keyfiyyət də dəyişir. Bu da başqa bir velosipeddir, gravel modelidir. Çin istehsalıdır, velosipedin keyfiyyəti, parametrləri haqda hələ ki danışmıram. Dediyim kimi bu növbəti videolarda olacaq. Əgər sizin seçimimiz graveldirsa, çox güman ki siz artıq çoxdan da velosiped sürürsünüz və gəlib gravel alacaq düşüncəyə çatmışsınız. Gravel hər yola yarayan sürətli bir velosipeddir. Hətta gravelların çox modelində, bahalı modellərdə sırt gravel-a xas sistemdə gəlir, geyirik sistem. Bu velosipedin üstündə klariski sistem, yəni şosse sistemidir, hansı ki siz bayaq orada yanta baxdınız. Belə, bu qədər. Növbəti videolarda dediyim kimi hər modeli açıb ətraflı sizə danışacağım. Velosiped hissələrindən danışacağım, çatışda olan fənərlərdən, satışda olan tasikalardan və s. danışacaq. Dəstək olduğuna görə, belə şərait yaratdığına görə velosporta təşəkkür edirəm. Çox sağ olun. Videonun da zəhmət olmasa, imkan daxilində bəyənin, paylaşın, bizə dəstək olun. Sağ olun.